Hörmətli və əziz yeni çağırışlar. Şagirdlərdən biri müəlliminə, "Ay müəllim, bu qədər məlumatı necə bilirsiniz?" sualını verir. Müəllim isə suala cavab olaraq şagirdinə üzərində qədim əlyazmanın əks olunduğu bir kağızı verir və burada nə yazıldığını ondan soruşur. Şagirdi nələrsə deməyə başlayır və müəlliminə "Sizcə burada nə yazılıb?" sualını verir. Müəllimi "Bilmirəm" deyir və əlavə edir. Əzizim, bizim fərqimiz odur ki, mən nə isə bilmədiyim halda bilmirəm deyə etiraf edirəm. Sən isə bilmədiyin halda özünü bilirmiş kimi göstərirsən. Özünü hər zaman inkişaf etdirməyə hazır olan hörmətli yeni çağırışçılar. Hər birinizə salam olsun. Məlum olduğu kimi, bugünkü qonağımız London Universiteti Kollecinin fəxri professoru, məşhur təhsil tədqiqatçısı, yazıcı, təhsildə qiymətləndirmə üzrə dünyada ustad sayılan professor Dylan William'dır. Cənab William ilə bugün təhsildə qiymətləndirmə mövzusunda danışacağıq. Elə yeni gəlmişkən mövzumuz qiymətləndirmə olduğu üçün sizə belə bir sualla müraciət edək. Siz yeni çağırışlar proqramını dəstəkləyirsinizmi? Əgər dəstəkləyirsinizsə, cavab olaraq bizim bu proqramı indi davam edən canlı yayımı öz həmkarlarınızla paylaşa bilərsiniz və beləliklə daha çox insanın faydalanmasına nail ola bilərik. Əks halda tənqidlərinizi isə şərh bölməsində qeyd edə bilərsiniz və biz bütün tənqidlərinizi açırıq. Yeri gəlmişkən məlumat üçün bildirim ki, bu proqram Azərbaycan Respublikası Təhsil Nazirliyinin dəstəyi ilə T-Network Təhsil İşlərinin Təcrübə və Kommunikasiya Platforması tərəfindən hazırlanır. Bir daha bizi izlədiyiniz üçün sizə təşəkkür edirik. Cənab professor, xoş gəlmişsiniz. Sizi görmək çox xoşdur. Zaman ayırdığınız üçün minnətdarım. Hey, Professor, welcome to our program. Thank you so much for your valuable time. We are very privileged to host you. Welcome. Thank you. Teşekkür ederim. Cənab professor, uzun illər qiymətləndirmə ilə məşğul olan bir elm xadimi kimi, bəs siz özünüzü nə vaxtdan və necə qiymətləndirməyə başladınız? Qiymətləndirmənin nəticəsində nə qərara gəldiniz? Dear Professor, as a scientist who has been engaged in assessment for many years, when and how did you start assessing yourself? And what did you decide as a result of these assessments? What was your finding? I think the most interesting thing about assessment is how difficult it is to do assessment about yourself. And the most important thing that I have learned is that I do not trust my own assessments of myself, and therefore I need to get opinions from other people. Bilirsiniz mi Cəfər bəy, mən deyərdim ki, ən çətin qiymətləndirmə məhz özünün qiymətləndirməsidir. Özünü qiymətləndirmədir və mən heç etibar etmirəm özümü qiymətləndirməyə. Ona görə daha çox özümü qiymətləndirmədən daha çox kənar qiymətləndirmələrə, özüm haqqında kənar qiymətləndirmələrə güvənirəm. Bəs bu dediyiniz kənar qiymətləndirmənin nəticəsində nə qərara gəldiniz? Okay, then, thank you, Professor. What was your decision after the external assessing of yourself? You know, what was the decision that you made? What was the conclusion that you arrived after the external assessment, or peer assessment, let me put it this way? Well, I think that the important thing for me is that we can fool ourselves very easily. So let me give you a simple example. I have put things in my freezer and I don't bother labeling them because I know I'm going to remember what they are. And yet 6 weeks later, I've forgotten what it is. I take this thing out of the freezer and I don't know what it is. The fact that I forgot is not interesting. What is interesting is how certain I was that I was going to remember. So for me, the most important thing is that you need to listen to other people's opinions of you and take note accordingly. So that's why I find people who say, when I give a talk, that was really great. I say, well, that wasn't very useful then. People say to me, I agree with everything you said. And I say, well, that means the talk wasn't very useful then. So the thing that I have learned is that I need to hear from people who disagree with me, because that helps me make my own thinking sharper and clearer.
Bilirsinizmi, özünü qiymətləndirmə çox rahat şəkildə, çox asan şəkildə özünü aldatmaya gətirib çıxara bilər. Çox sadə bir misal gətirim. Soyuducuya məhsullar yerləşdirirsiniz, azuqə yerləşdirirsiniz və düşünürsünüz ki, o hansı azuqəni, hansı ərzaqı soyuducuya yerləşdirdiyinizi çox yaxşı xatırlayacaqsınız və heç bir üzərində, yəni soyuducunun üzərində heç bir qeydlər etmirsiniz və yaxud da ki, həmin məhsul üzərində qeydlər etmirsiniz. Amma 6 həftə keçəndən sonra soyuducudan həmin məhsulu çıxaranda onun nədən ibarət olduğunu, içindəkilərin nə olduğunu, yəni donmuş halda olduğu zaman bilmirsiniz ki, bu hansı məhsul olub, nə zaman onu qoymusunuz və s. Yəni, insan özünü belə rahat şəkildə aldada bilər. Digər insanların sizin barənizdə fikri şəxsən mənim üçün çox önəmlidir. Olduqca önəmlidir. Mən bunu həmişə diqqətlə qarşılayıram və müxtəlif çıxışlar etdiyim zaman əgər insanların fikrini öyrənirəmsə, rəylərini öyrənirəmsə, nə düşünürsən dediyim zaman, əgər insan deyir ki, çox gözəl bir çıxış etdiniz, həqiqətən də çox bəlağətli, çox maraqlı bir çıxış idi, bu mənim üçün heç bir anlam kəsb etmir. Mən soruşuram ki, bəs faydalı nə idi sənin üçün? Deyir ki, mən sizin dediyiniz hər şeydən razıyam, amma hər şeydən razı olan auditoriya və dinləyici sizə anlamlı heç bir şey vermir. Mənə daha çox maraqlıdır, tənqidi düşüncələr, mənim çıxışımla bağlı olan təkliflər və s. Bunların mənim üçün daha çox faydası var. Çox təşəkkürlər, cənab William. Elə yeri gəlmişkən, gəlin icazənizlə izləyicilərimizdən soruşaq. Görək, bəs onlar özlərini qiymətləndirməyə nə dərəcədə maraqlıdırlar? Siz, əziz izləyicilər, şərhdə plus yazaraq özünüzü qiymətləndirməyə maraqlı olduğunuzu göstərə bilərsiniz və yaxud mənfi işarəsindən istifadə edərək isə yenə suala cavab verə bilərsiniz. Thank you, Professor. That was very interesting insight. By the way, I would like to follow up this question and to actually address this question to our audience. What they think about self-assessment? Do they like self-assessment? Do they think that a self-assessment is useful? So they can provide their questions, the responses in a stream format, in a live transmission format. Cənab professor, maraqlıdır. Bəs təhsildə təbliğ etdiyiniz əsas ideya nədir? Professor, can you tell us what is the main idea that you are promoting in education? Well, I think there are several main ideas. The first is that students should be active in looking after their own learning. The second is that teachers should be continuously improving. But I think the main idea that comes out of my work on assessment is that what students learn as a result of our teaching is not predictable. And therefore, good teachers find out what the students have learned before they do anything else. The idea is that assessment is the bridge between teaching and learning. Only by assessment can we find out whether what we have done as teachers has been successful, so we can decide what to do next. Mətin müəllim, buyurun. Əslində sualınıza cavab olaraq, Cəfər bəy, mən bir neçə məsələni əsas ideya kimi qeyd edə bilərəm, təhsildə təbliğ etdiyimiz əsas ideya. Onlardan birincisi odur ki, tələbələr fəal olaraq öyrənməlidirlər. Yəni, öyrənmə prosesi, təhsil prosesi fəal olmalıdır. İkinci məsələ odur ki, müəllimlər durmadan, usanmadan təkmilləşməlidirlər. Yəni, onlar öz səriştələrini, öz bacarıqlarını artırmalıdırlar. Üçüncü, digər məsələ odur ki, bilirsinizmi, biz heç də öncədən deyə bilmərik, öngörə bilmərik ki, tələbələr nəyi mənimsəyəcəklər, nəyi öyrənə biləcəklər, nəyi öyrənə bilməyəcəklər. Ona görə bu mənada qiymətləndirmə yaxşı bir körpüdür, bir körpü vasitəsidir. Müəllimlərin tədris etdiyi ilə tələbələrin qavradığı, tələbələrin mənimsədiyi, öyrəndiyi arasında həmin bu əlaqəni, həmin o bağı təmin etmək üçün qiymətləndirmə bir körpü rolunu oynayır. Cənab William, fəal öyrənmə demişkən, bəs öyrənənlərin fəal öyrənməsini təmin etmək üçün müəllimlərə hansı tövsiyələriniz var? Necə edək ki, öyrənənlər, yəni şagirdlər fəal öyrənsinlər, yəni öyrənmənin aktiv iştirakçısı olsunlar? Professor William, what do you think could be a good idea in terms of recommendation for the teachers to get the students to be active learners?
how can we get the students become active learners as teachers? What teachers can do in order to get the students to become active learners? Well, I think the first step is for teachers to ask the students for answers to questions and get an answer from every single student in the class. So typically in a classroom, we have a teacher asking a question, and maybe 6 or 7 students will raise their hands, and a teacher will choose one of those students for an answer. And if that student answers correctly, the teacher says, good, and moves on. What I'm suggesting is that if we're going to make decisions that meet the learning needs of all of our students, we need to be hearing from all of our students. So I think teachers should get into the habit of asking questions in a way they can get information from every single student in the class. They could actually use a small whiteboard. They can actually use cards with A, B, C, D written on them. They can even use finger voting, 1 for A, 2 for B, 3 for C, 4 for D, 5 for E. But the idea is that teachers need to make sure their decisions reflect the needs of all of the students in the class, not just the confident ones. And by having the students having to pay attention, they'll become more engaged as learners. Sualınıza cavab olaraq Cəfər bəy, mən düşünürəm ki, birinci addım olaraq müəllimlər artıq bilirsiniz, müəllimlər sinif otağında daha çox sual verdikləri zaman bir qayda olaraq 6-7 tələbə əlini qaldırır və o 6-7 tələbə içindən müəllimin verdiyi suala cavab səslənir. Bununla da müəllim kifayətlənir. Yəni istədiyi o verdiyi sualın cavabı, axtardığı sualın cavabını tələbələrdən alandan sonra işi bitmiş hesab edir. Halbuki yenə də qeyd etdiyim kimi 6-7 nəfər əlini qaldırır, cavabı deyir, amma digər sinif və digər şagirdlər, tələbələr kənarda qalır. Yəni bu ənənəvi hal almış belə bir tədris yanaşmasından məncə uzaq durmaq lazımdır və mümkün qədər bütün tələbələri, hər bir tələbəni bu tədris prosesində, öyrənmə prosesində cəlb etmək lazımdır. Bunun müxtəlif yolları var. Yəni tədrisin, təlimin müxtəlif yolları var. Onlar arasında fəal, yəni qeyd etdiyim kimi fəal öyrənməni təşviq edən üsullardır. Kartlar paylamaq olar, suala olan cavabların A, B, C, D və yaxud da ki, hətta əl barmaqlarından istifadə edərək, yəni barmaqları müəyyən hərfə görə, deyək ki, baş barmaq A, digər barmaqlar müvafiq olaraq B, C, D, 2 formasında bütün sinifi və bütün sinifin rəyini öyrənməyə çalışmaq lazımdır ki, heç bir tələbə və şagird kənarda qalmasın və müəllimin verdiyi qiymət də qərarlar da məhz bütün sinifin, bütün şagirdlərin iştirakı əsasında olsun, nəinki 6-7 nəfər. Mən sizin çıxışlarınızdan xatırlayıram ki, siz tövsiyə edirsiniz ki, əməkdaşlıq çərçivəsində qurulan öyrənmə daha effektivdir və siz bildiyim qədərilə əməkdaşlıq çərçivəsində öyrənmənin tərəfdarısınız və eyni zamanda belə bir məsləhətinizi xatırlayıram ki, dərslərinizi nəzarət mexanizminin üzərində qurun və belə bir planlayın. Yəni, şagirdlərinizə verəcəyiniz sualları öncədən planlaşdırın ki, onlar deməli sizin dərsi dinləyirlərmi, yoxsa dinləmirlərmi, bunu müəyyənləşdirmək üçün siz öncədən müəyyən bir neçə sualınız olmalıdır, düşünməlisiniz. Thank you, Professor. Thank you for your response. I recall that you are supporting this cooperation framework in terms of the learning. The cooperation framework of learning, it provides better results, it's more efficient. And I remember, and I also recall from your works that you also recommending the development of the questions, preliminary questions, just to identify whether the class is in or class is out, whether the class is engaged or disengaged. Yes, when we've worked with teachers, what we have found is that many teachers ask questions that do not give you much information about what students are really thinking. They ask students questions that can be answered correctly with an incorrect way of thinking about things. So, for example, we ask students, which is the bigger of these decimals? And they turn out to be ones where students can give the right answer for the wrong reason. So, for example, if I use
0.25 and 0.3 and ask the students which is the bigger, a lot of students will think that 0.25 is bigger than 0.3 because 25 is bigger than 3. So knowing the misconceptions that students have helps teachers make better questions, which gives you better information about student learning. Bilirsinizmi Cəfər bəy, müəllimlər çox zaman sual verdikləri zaman onları maraqlandıran sualın yanlış və yaxud da ki doğru cavabıdır. Nəinki tələbənin nə düşündüyü və nə üçün düşündüyü. Yəni, çox sadə bir misal kəsirlərlə vermək olar bu, yəni onluqlarla bağlı olan verilən bir sual, riyaziyyatdan götürək. Deyək ki, 0,3 daha çox böyükdür, yoxsa 0,25. Bəzən görürsən ki, tələbələrin əksəriyyəti deyir ki, 0,25. Soruşanda ki, niyə? Deyirlər ki, çünki 25 3-dən daha böyükdür, daha çoxdur. Yəni, bunun səbəbini araşdırmaq lazımdır müəllimlər üçün. O yanlış anlayışlar var, yanlış qavramalar var. O yanlış qavramaların tələbələrdə səbəbləri var. Gətirdiyim misalda olduğu kimi, riyazi misalda olduğu kimi, yəni necə ki, tələbələr bəzən düşünürlər ki, 25 3-dən daha böyükdür. Yəni, elə də eyni şəkildə də digər hallarda da, digər fənlər üzrə də belə hallar ola bilər. Odur ki, müəllimin əsas fokusu, onun əsas diqqəti məhz tələbənin nə düşündüyünü və nə üçün bunu belə düşündüyü olmalıdır, nəinki yanlış və doğru cavab. Çox maraqlı bir nöqtəyə toxunduğunuz üçün təşəkkür edirik, cənab William. Elə yeri gəlmişkən belə bir sualla davam etmək istərdik ki, siz mövcud qiymətləndirmə sistemində hansı çatışmazlıqları müşahidə edirsiniz? That was very interesting insight, Professor William. And in terms of the current assessment system, what are the deficiencies, what are the inconsistencies that you see in the current assessment system in education? The biggest problem is that our assessments are generally too narrow. They only assess the bits of our curriculum that are easy to assess. And when the stakes are high for students or for teachers, they focus on only the things that are going to get tested. So in most countries, we see assessments that drive teachers and students to narrow the curriculum because the students want a good score, the teacher wants a good score for the students. That's understandable. So the challenge for us is to make assessments that assess everything that we think is important. The assessment should be the servant of the curriculum, not the master. Bilirsinizmi, mən düşünürəm ki, qiymətləndirmə kurikulumun xidmətində olmalıdır. Nəinki kurikulum qiymətləndirmənin xidmətində. İndi fikrimi açıqlayacağım. Yəni bunu bir dəfə deyirəm. Qiymətləndirmə kurikulumun xidmətində olmalıdır. Nəinki kurikulum qiymətləndirmənin xidmətində. Nə üçün belə deyirəm? Çünki cari və mövcud qiymətləndirmə sistemi əsas etibarilə ümumilikdə çox dardır. Yəni onun çərçivəsi darlaşır. Çünki müəllimlər qiymətləndirmə vasitəsilə çalışırlar ki, çox dar kurikulum çərçivəsində biliyi qiymətləndirsinlər. Eyniliklə də tələbələr, onlar çalışırlar ki, onlara verilən və onların üzərinə qoyulan həmin o kurikulum və kurikulumla irəli gələn fənlərdəki o məzmun üzrə dar çərçivədə qiymətləndirmədə iştirak etsinlər. Bu da nəticə etibarilə yəni o biliyin də dar qiymətləndirilməsinə gətirib çıxarır. Amma qiymətləndirmənin predmeti bütün vacib olan, önəmli olan məsələlər olmalıdır. Nəinki dar kurikulum çərçivəsində olan məzmun. Belə olarsa, yəni qeyd etdiyim kimi, belə olarsa həqiqətən də biz keyfiyyət baxımından irəliləyiş haqqında danışa bilərik. Əks təqdirdə yenə də indi olduğu kimi qiymətləndirmə kurikulum qiymətləndirmənin xidmətində olacaqdır, nəinki əksinə. Bəs bunun üçün nə təklif edirsiniz, cənab William? Ümumiyyətlə, müəllimlər qiymətləndirmə barəsində hansı əsas məlumatları bilməlidirlər? So what do you recommend, what do you suggest, Professor William, to address that situation, and what basic information should teachers know about the assessment? I will answer that in two parts. So the first part is that we need to use more evidence to draw safe conclusions about students. So just relying on examinations doesn't work. Just relying on teachers' grades
doesn't work. What we need to do is to find ways of combining the strengths of examinations and teachers' grades to give a much more rounded picture of what a student can and cannot do. Sualınıza cavab olaraq, Cəfər bəy, sualınıza cavab olaraq mən cavabı iki hissəyə böləcəm. Birinci hissədə bunu qeyd edeyim ki, qiymətləndirmə sağlam olsun deyə, sağlam o mənada ki, doğru, dürüst olsun deyə, o sübut əsasında, fakt və sübut əsasında qurulmalıdır. Və burada yalnız qiymətləndirməklə, yalnız imtahanla, yəni fikir yürütmək doğru deyil və yalnız müəllimin verdiyi, dərs zamanı verdiyi o qiymətlərlə də hansısa qənaətə gəlmək doğru deyil. Bunlar bir-birini tamamlamalıdır. Yəni, istər yekun buraxılış və s. imtahanlar olsun, istər testlər olsun, istər müəllimin verdiyi qiymətlər olsun dərs zamanı, bunlar bir-birini tamamlamalıdır və sübut əsasında olmalıdır. Yəni, konkret fakt və sübutlar əsasında olmalıdır. Fikrim davam edir. Please continue, Professor. So, what do teachers need to know? Well, I think that there are some basic things that teachers should know about assessment that they do not get taught when they train as teachers. So I think that obviously we have to know about the basics of assessment like reliability and validity. So every teacher should know that there is no such thing as a perfectly reliable assessment, that there's a margin of error in any assessment result. And you shouldn't really be telling students what their score is unless you know how accurate it is. That's the reliability part. Burada iki məqam var deməli, mən qeyd etmək istərdim. Elə, yəni sualın özündə də bu səslənir. Təhsildə müəllimlər qiymətləndirmə ilə bağlı nəyə əsasən bilməlidirlər? Əsasən burada iki xüsusilə mən məqamı qeyd etmək istərdim. Qiymətləndirmənin etibarlılığı və onun keçərliliyi, yəni onun həqiqətən də həqiqiliyi, belə deyək, etibarlı və həqiqiliyi. Çünki bilirsinizmi, elə bir mükəmməl, kamil qiymətləndirmə yoxdur ki, hər hansı bir xətalardan və yaxud yanlışlıqlardan uzaq olsun. Heç kim, heç bir qiymətləndirmə sizə %100 tələbənin biliyini tam mənada əks etdirə bilməz. Yəni, onun bilik səviyyəsinin hansı vəziyyətdə olduğunu tam mənada əks etdirə bilməz. Yəni, burada xəta ehtimalı istənilən qiymətləndirmə sistemində mövcuddur. Yəni, bunu müəllimlər birmənalı olaraq nəzərə almalıdır. However, reliability is just one part of what we need for good assessment. The fact is that we need to know what the assessment results mean. And that's why the idea of validity in assessment is so important. We used to think of validity as a property of tests. People say, is this test valid? And that's not a sensible question because a test can be valid for some purposes and not others. So the most important idea, I think, in all of assessment is this. Validity is a property of the conclusions that we draw from the assessment results, not of the assessment itself. There is no such thing as a valid assessment. There are valid conclusions about students based on assessment results. Bu məsələnin ikinci tərəfinə toxunmaq istərdim. Birinci qeyd etdiyim etibarlılıq məsələsi, o reliability dediyim. İkinci məsələ isə validity dediyimdir. Yəni, nə dərəcədə bu və ya digər qiymətləndirmə, istər imtahan, istər test olsun, nə dərəcədə o keçərlidir, nə dərəcədə o həqiqidir. Bilirsiniz, bu sualın cavabı heç də testin nə dərəcədə keçərli olmasından deyil. Suala doğru cavab testin nəticələrinin, yəni test nəticəsində müəllimin gəldiyi qənaətin nə dərəcədə keçərli olmasıdır, nə dərəcədə onun həqiqi olmasıdır. Yəni, sualı belə qoymaq lazımdır. Sual, yəni, test nə dərəcədə keçərlidir, imtahan nə dərəcədə etibarlıdır, keçərlidir, yox. Bu imtahanın, bu testin nəticəsində müəllimin gəldiyi qənaət, o nə dərəcədə keçərli olacaq? Yəni, bu testlə, bu imtahan vasitəsilə nəyə nail olmaq istəyirik və hansı məqsədə nail olmaq istəyirik və qənaətimiz nə olacaq? Məncə, bu əsas məqamdır. There are two more things that teachers need to know about assessment. The first is that assessments are powerful messages about what we value. When we tell students, this is what's on the test, students say, I had better study that.
And the things that are not on the test, students say, I can ignore. So our assessments send strong messages about what we care about to parents, to employers, and to others. And the fourth idea here that I think is crucial is we have to understand the impact of assessments on students. Assessments can make students think that they're not very smart and they should give up. Or assessments can tell students, if you work harder, you will get smarter. And so the last two things, what messages does this send and what is the impact on students is really important to consider whenever we think about the assessments we use in schools. Məktəblərdə qiymətləndirmə zamanı biz həmçinin də bu qiymətləndirmənin tələbələr, onların valideynləri, işə götürənlər üzərində yaratdığı təsiri və mesajları, o ismarıcıları başa düşməliyik. Bir tərəfdən, bilirsinizmi, imtahanlar, qiymətləndirmələr və onların nəticələri çox güclü ismarıcıdır. Çünki imtahan zamanı, imtahan suallarına baxarkən tələbə və yaxud da ki, şagird başa düşür ki, hansı məsələlər qabardılır, hansı məsələlər önəmlidir. İmtahana hazırlıq mərhələsində də məhz o məsələlərə, o fənlərə, o mövzulara xüsusilə vurğu edir. Digərlərini isə məhəl qoymur. Düşünür ki, o mövzular qabardılmır, yəni onlar əhəmiyyətli deyil, onların önəmi yoxdur. Bu baxımından bu həmçinin də həm valideynlərə, həmçinin işə götürənlərə də bir mesajdır, bir ismarıcıdır. Digər tərəfdən isə qiymətləndirmə həmçinin də tələbələrdə tələbələrin özü haqqında bir fikrin formalaşmasına da gətirib çıxarır. Bəzi, yəni belə bir təəssürat yarana bilər ki, tələbədə məndə alınmır, mən fərsizəm, məndə onsuz da alınmayacaq, mən boş verməliyəm, yəni deyək ki, dərslərə falan və başqa yerə fikrimi yönəltməliyəm, diqqətimi. Elə də mesaj ola bilər ki, sən bacararsan, bu dəfə alınmadı, amma daha səylə çalışsan, daha zəhmətlə çalışsan, sən daha da yaxşı nəticələr verəcəksən. Səndə daha da yaxşı nəticə hasıl olacaqdır kimi mesajlar da təşəkkül tapa bilər. Yeri gəlmişkən, hörmətli izləyicilər, əgər bu görüşləri dəstəkləyirsinizsə, bizim indiki görüşümüzü, canlı yayımızı öz həmkarlarınızla paylaşmağı sizə təklif edirik və beləliklə daha çox həmkar buradan yararlana bilər. Cənab William, yeri gəlmişkən izləyicilərimizdən birinin şərhi var ki, Sevinç Quliyeva adlı izləyicimiz qeyd edir ki, şagird bugün nə bilir yox, şagird bildiyi biliklərlə nələrə qadir ola biləri yoxlamalıyıq əslində. Professor William, we just addressed the message to the audience to share the link so that I know that the audience is large and there are many others that would like to follow our conversation. And by the way, we have one comment from the audience, Madam Sevinç Kuliyeva. She said that it is not that much important what does the student know as what the student can do with that knowledge. What can she or he can do with that knowledge, with that information in his or her life. That is what matters. It depends on what you mean by knowing. So for some people, the word knowing refers only to facts. And of course, I agree that just knowing facts is not useful. But at least in English and in many other languages, we use the word knowing in a much broader way. So I might ask somebody, do you know how to ride a bicycle? Do you know how to build a cabinet out of cedar wood? And so I think before we can have this conversation, we need to be clear we are talking about the same things. So I am very comfortable with the idea that facts are not enough, but I think knowledge of how to ride a bicycle, knowledge of how to apply your knowledge in other contexts, that's all valuable. So I actually don't make that distinction between different kinds of knowledge. To me, it's all knowledge. Bilirsinizmi, əgər biz bilmək sözünün, yəni bilmək sözünün interpretasiyasından, onun şərhindən çox şey asılıdır. Əgər biz bilməyi sırf və yalnız faktlarla məhdudlaşdırırıqsa, bəli, mən razıyam. Tək faktlarla çox uzağa gedə bilməzsən, çox böyük bir yol gətirə bilməzsən. Amma ingilis dilində ən azından sözün etimologiyası baxımından, sözün kəsb etdiyi anlam baxımından onun anlayışı, onun mənası
onun semantikası çox genişdir. Yəni bilmək deyəndə biz çox şeyi deməli nəzərdə tuturuq. Misal üçün necə velosiped sürmək olar, velosipedi necə idarə etmək olar və yaxud da ki, hansısa hissəciklərdən, hansısa bloklardan, taxta parçalarından nəsə qurmaq kimi. Bu da bir bilikdir. Və yaxud da ki, daha geniş həyati biliklər və yaxud da ki, elm sayəsində olan biliklər və s. Odur ki, bilik deyəndə biz hər bir şeyi, həmin o söz, bilik sözü hər bir şeyi ehtiva edir. O baxımından bu çox vacibdir. Cənab professor, təhsildə qiymətləndirmə prosesi nə vaxtdan başlamalıdır? Dear professor, Və necə? when and how should the assessment in education process start? So when should the process of assessment in education should start and when and how? The question of when the assessment should start depends on what kind of assessment you're talking about. So for example, with very young children, I would be assessing all the time. Do they know the colors? Do they know how to tie a shoelace? Do they know how to button up their coat on a cold day? These are useful things to assess. But I don't think we should be having examinations or assessments until much later. So here's my advice. I think it is useful for teachers to be reporting to parents all the time, every week, about how their child is doing in terms of specific ideas. Not grades, not scores, but just how they're getting on with reading, how they're getting on with other things like counting. I think in elementary school, say up to the age of 11, the parents should get a formal report once every year. In middle school, say ages 11 to 14, maybe one every semester. And then maybe by the time the students are in high school, a formal report every 3 months or so. That I think would be appropriate. But I think the most important assessment is not the assessment that happens at the end of learning, it's the assessment that happens during learning that tells parents and students and teachers what would be the best thing to do next. That's the most important kind of assessment in education, and it should be happening all the time. Bilirsinizmi, bu qiymətləndirmə deyəndə, yəni sizin sualınız nə vaxt başlamaq lazımdır və necə? Bu qiymətləndirmənin özündən asılıdır. Biz hansı qiymətləndirmə növündən danışırıqsa, əgər söhbət kiçik yaşlı uşaqlardan gedirsə, bu qiymətləndirmə daim olmalıdır. Yəni durmadan qiymətləndirmə baş verməlidir. Misal üçün rənglərlə bağlı. Uşaqlar rəngləri ayırd edə bilirlərmi? Bir-birindən fərqləndirə bilirlərmi? Uşaqlar ayaqqabı iplərini bağlaya bilirlərmi? Uşaqlar soyuq havada deyək ki, geydikləri geyimi düymələyə bilirlərmi? Bu imtahan deyil, yəni bu məhz qiymətləndirmədir. Yəni onların sahib olduğu biliyin, məlumatın və s. qiymətləndirilməsidir. Və burada mütəmadi olaraq valideynlərlə əks rabitə qurulmalıdır. Yəni müəllim uşaqlarla bağlı müşahidə etdiklərini valideynlərlə paylaşmalıdır. Müntəzəm olaraq, mütəmadi olaraq və yenə də deyirəm, söhbət hansısa qiymətlərdən getmir, söhbət hansısa yəni uşaqların bilik səviyyəsindən getmir. Uşaqların məlumatı, o biliyi necə qavradığı o haqda gedir. Onların, deməli, uşaqların düşüncə tərzindən və s. gedir. Spesifik ideyalardan, konkret ideyalardan gedir. Yəni burada həm oxu ola bilər, həm riyazi biliyi ola bilər, həm say biliyi ola bilər və s. Yəni söhbət yəni az yaşlı uşaqlardan gedir. Sonradan artıq ibtidai sinifdə, yəni bu ildə bir dəfə ola bilər. Yəni orta siniflərdə, yəni hardasa 14 yaşda, 12-14 yaşda bu semestrdə bir dəfə ola bilər. Yəni yuxarı siniflərdə rübdə bir dəfə ola bilər. Amma hər bir halda bu qiymətləndirmə öyrənmə prosesi zamanı olmalıdır. Bilirsiniz nə demək istəyirəm? Yəni öyrənmə bitəndən sonra olmamalıdır. Yəni tək ondan kifayətlənməməliyik. Qiymətləndirmə bütün proses zamanı, tədris və öyrənmə prosesi zamanı daim qiymətləndirmə olmalıdır və daha çox qeyd etdiyim kimi bir rabitə vasitəsi, bir ünsiyyət vasitəsi, yəni rəylərin, fikirlərin bildirilməsi üçün olmalıdır və onun başlıca məqsədi bilirsiniz nə olmalıdır?
növbəti ən yaxşı atılacaq addım nədir? Sualına cavab olmalıdır. Falan tələbə ilə bağlı, onun bacarıqlarının, onun biliyinin, onun konkret ideyalarını qiymətləndirərkən onun üçün, həmin o şagird və tələbə üçün növbəti ən yaxşı addım nə ola bilər? Bax, o əsasən həmin o qiymətləndirmənin məğzini təşkil etməlidir. Cənab William, çox maraqlı bir məsələyə toxundunuz. Onda belə çıxır ki, deməli, əslində qiymətləndirmə sadəcə olaraq imtahanla məhdudlaşdırılmamalıdır, elə deyilmi? Professor William, if I may, I would like to make a certain conclusion. Then it looks like from your statement that assessments should not be by no means limited to the exam. It should not be comprised of exam only. Absolutely. So to me, an assessment is just a procedure for drawing conclusions. We give students things to do, we look at what they do, we draw conclusions. Some of those conclusions are about whether this student can go to university. That's a summative assessment, a summative conclusion. Some of these are conclusions that this student is having a specific problem with learning a particular scientific concept. That's a formative conclusion. But I think we have to broaden the word assessment to include all the ways that we find out what our students are doing. So sometimes it's a test or an examination. Sometimes it's a task. Sometimes in physical education or in art or music or dance or drama, we might ask students to do something and we just look at how well they do it. Those are all assessments because they're all ways for teachers to get evidence about what students can do. 100% Cəfər bəy, yəni sizin o verdiyiniz sualla bağlı mən də təsdiq edirəm ki, heç bir halda, heç bir vəclə qiymətləndirmə tək imtahanla bitməməlidir, onunla məhdudlaşmamalıdır. Biz qiymətləndirməni daha iri miqyaslı, daha geniş həcmli etməliyik. Yəni, söhbət heç də yəni, bir imtahandan getmir və yaxud da ki, bir testdən getmir. Qiymətləndirmə bir proses olmalıdır. Yəni də qeyd etdiyim ki, bir hadisə deyil, o bir davamlı bir proses olmalıdır. Və daim o bir növ müəyyən qənaətə gəlmək üçün bir məcra olmalıdır, bir yol olmalıdır ki, siz o yolu getdikcə müəyyən qənaətlər və müəyyən fikirlər söyləyirsiniz tələbə ilə bağlı. Yəni, qiymətləndirmə nədir? Siz materialı verirsiniz, siz məlumatı, biliyi verirsiniz, müşahidə edirsiniz və müşahidənin nəticəsində müəyyən qənaətlərə, qərarlara gəlirsiniz tələbələrlə bağlı. Bəzi qiymətləndirmələr summativdir. Yəni ki, onlar daha çox ümumiləşdirilmiş şəkildə, deyək ki, şagirdin və yaxud da ki, tələbənin summativ olaraq biliyinin qiymətləndirilməsi və onun sonraki ali təhsil ocağına, deyək ki, istiqamətləndirilməsi ilə bağlıdır ki, o hansı ixtisası yiyələnə bilər. Bəziləri, onlar daha çox konkret bir fənn üzrədir, deyək ki, elmi məlumatları, elmi konsepsiyaların qavranılması ilə bağlı tələbələrin, deyək ki, bacarığı. Amma yenə də qeyd etdiyim kimi, qiymətləndirmə geniş miqyaslı olmalıdır. Onun üçün də həm testlər, həm imtahanlar, həm konkret tapşırıqlar ola bilər, həmçinin də əgər söhbət incəsənətdən gedirsə və yaxud da ki, fiziki bədən tərbiyəsindən gedirsə və yaxud da ki, dramadan gedirsə, bu zaman müəyyən verilən tapşırıqların quruluşu ola bilər. Yəni, onun icrası ola bilər, onun ifası ola bilər və yaxud da ki, onun quruluşunu ola bilər. Yəni, bizi müəllim olaraq maraqlandıran məhz evidences dediyimiz ingiliscə konkret sübutlar olmalıdır. O sübutlar ki, bizə tələbə haqqında düzgün fikir yürütməyə imkan versin. Yeri gəlmişkən, cənab William, məlum olduğu kimi insanların zəka növü fərqlidir. Bəs imtahanlar zəka növünə görə fərqlilik göstərməlidirmi? Məsələn, izləyicilərimizdən biri qeyd edir ki, bütün şagirdlərin mütləq bütün fənlərdə nəzəri biliklər alması, bütün dərsləri dinləməsi vacibdirmi? Well, thank you, Professor. As you know, the people that differ in terms of their intellect, intellectual abilities, intellectual capabilities. So do you think there is a need for the students, for all the students to to dive into the theory, into the concepts, and to attend all the subject and scientific disciplines, to attend all the lessons? I mean, since the people differ in terms of their intellectual power,
what's the point of having all the students and attending all the classes? Well, first, you are absolutely right. Students vary in their intellectual abilities, but they also vary in terms of their creativity and their ability to dance and to write music. So I think the danger is if we decide which students are going to be good and which students are going to be not so good, we will make bad decisions. So I think in elementary school, we should actually give every student a broad and balanced education to help them learn about things they would not learn about if they just stayed at home. So from the elementary school point of view, up to age, say, 11 or 12, then I think we should have all the students learning all the things that we care about, including science and history and geography and art and music and dance and drama, because then they can help find their passions. So that's the first part of the answer. Cavabın birinci hissəsi Cəfər bəy belədir. Mən sizlə yeri gəlmişkən tamamilə razıyam. Yəni insanlar və həmçinin də uşaqlar, onlar fərqlidirlər. Zəka baxımından fərqlidirlər, amma tək zəka baxımından deyil, yaradıcılıq baxımındandır. Yəni insanların yaradıcılıq qabiliyyətləri tamamilə fərqli sahələrdə ola bilər. Kimsə daha çox elm sahəsində, kimsə musiqi, incəsənət və digər sahələrdə. Odur ki, çox vacibdir ki, biz uşaqlara ilk yaşlarından və xüsusilə mən deyərdim hardasa 11-12 yaşına qədər ibtidai sinif şəraitində bu fənlər haqqında məlumat verək. Yəni onlar üçün bir növ imkan yaradaq ki, onlar özlərini sınasınlar, zövqlərini başa düşsünlər ki, hara daha çox meyillidirlər. Yəni o 11-12 yaşına qədər olan siniflərdə, yəni ibtidai və sonraki siniflərdə onlar bütün fənləri, coğrafiyanı, tarixi, incəsənəti, rəqsi, əməyi və digər fənlərlə tanış olsunlar. Ən azından onların məlumatı olsun ki, sonradan seçim etmək daha rahat olsun. Bu sizin sualınıza mənim cavabım birinci hissəsidir. So once the students get to that point, age 10 or 11, different countries have different systems. So in some countries like Germany, they send students to different kinds of school. They assume that they know what kind of education is appropriate for that child at the age of 10. So some do a more academic education, some do a general education, some do a more vocational education. I think that's too early. In America, we often pretend that the decision is left until the age of 18. And I think that's too late. So at some point, I think we have to allow students to make choices about what they should study, but it must be an informed choice. Bilirsiniz Cəfər bəy, biz bəla ondadır ki, uşaqların əvəzinə bəzən o imkanı vermədən, elə sualın birinci hissəsinə cavabın birinci hissəsində, o imkanı vermədən biz onların əvəzinə qərar qəbul edirik. Yəni sən uşağa imkan vermirsən ki, özünü bir tanısın, sınasın, başa düşsün ki, hansı sahə ona maraqlıdır, onun meyli haradır, zövqü hansı sahədədir və bu imkanı tanımadan, onlara təmin etmədən qərar veririk. Ölkələr fərqlənirlər. Yəni mən qeyd etdim, 11-12 yaşına kimi qeyd etdim ki, uşaqlara bütün fənlərlə tanış olmaq imkanı yaradılmalıdır. O yaşdan sonra artıq istiqamətləndirmə baş verməlidir. Ölkələr fərqlidirlər. Məsəl üçün Almaniyada orada artıq xüsusi təyinatlı məktəblər var və həmin o təyinatlı məktəblərə uşaqları göndərirlər. Kimisə daha çox akademik istiqaməti yönəldirlər, daha çox elmi sahəyə yönəldirlər, elmi tədqiqat sahəsinə, kimisə ümumi təyinatlı, yəni məktəblərdə təhsil alırlar, ümumi təhsil müəssisələrində, digərləri isə daha çox peşə təhsili yolunu seçirlər. Bu məncə hələ tezdir. Yəni 11-12 yaşda bunu uşaqlara bu istiqaməti yönəltmək hələ tezdir. Bizdə ABŞ-da hamı düşünür ki, mükəmməldir. Artıq 18 yaşda uşaqlara belə bir seçim imkanı, onlara istiqamətləndirmək üçün belə bir seçim imkanı verilməlidir. Bu artıq çox gecdir. Yəni mənim fikrimcə belədir. 11-12 tezdir, 18 yaş gecdir. Burada seçim, yəni düşünülmüş seçim olmalıdır. Yəni insan, yəni qeyd etdiyim kimi biz uşaqlara o imkanı tanımalıyıq. O fürsəti verməliyik ki, onlar müxtəlif fənlərlə vaxtında tanış olsunlar və sonradan yəni sübut əsasında, o məlumat əsasında düzgün şuurlu seçim və qərar versinlər.
So what does it mean to make an informed choice? I think it means we have to make sure that students understand the choices they're making. So if a student says, I don't want to do mathematics because it's boring or because it's all about memorization, then they haven't really understood what mathematics is about. If they think that science is all about learning facts or history is all about learning facts, then we haven't given them a good education. So we have to make sure that that students understand what the subject is all about. The other thing we have to bear in mind is that there are two ways to think about ability, and I'll share that in a minute. Mən deyəndə ki, məlumatlı seçim, yəni informasiya əsaslı seçim, nəyi nəzərdə tuturam? Qeyd etdiyim kimi, yəni tələbələr, şagirdlər aydın şəkildə seçimlərini edərkən bu seçim arxasında onların məlumatı olmalıdır. Yəni məlumatlı seçim olmalıdır, şuurlu seçim olmalıdır. Çünki əgər şagird deyirsə ki, mən riyaziyyatdan xoşum gəlmir, riyaziyyata nifrət edirəm, çünki can sıxıcıdır və ancaq yadda saxlamaqdan ibarətdir. Yəni riyaziyyat yalnız hafizə ilə bağlı olan bir şeydir və yaxud da ki, yəni digər sahələrlə, digər təbiət elmləri ilə bağlı düşünürlər ki, burada yalnız söhbət faktlardan gedir və digər heç bir şey yoxdur. Bu da o deməkdir ki, biz həmin o şagirdlərə, o tələbələrə yanlış mesaj vermişik. Yəni yanlış riyaziyyatı tədris etmişik ki, onlarda belə təəssürat yaranmışdır. İndi fikrimi davam edəcəm bunlarla bağlı, dediyim məsələ ilə bağlı, yəni məlumat əsaslı seçim və burada yeri gəlmişkən iki yol var. Yəni bunun öhdəsindən gəlmək üçün iki üsul var. So there are two ways of thinking about ability. The old-fashioned way is to say that students remember more or less of what the teachers teach. The teacher teaches a lesson, some students learn most of it, some students learn less of it. So we think of aptitude as being how much does a student remember? There's a different way of thinking about ability, which is how much time does it take the student to learn? This means that if we take this new perspective, it means that all students can learn, all students can achieve at a high level, but some students may need more time to do it. And this is why I think formative assessment is so important. Because with formative assessment, a teacher can make a decision about which students have learned something and which students have not, and then can do something about it. So we don't accept the range of achievement that we get by treating every student the same. If you treat every student the same, you will get a big range of achievement. But if you decide you want every child to succeed, then you make sure you're giving more support to students who need more support to succeed. So that's shifting the idea of ability from how much you learn to how quickly you learn. And I think that is a very, very important shift we could make to make sure that more of our students succeed in school. Bilirsizmi, bacarıqların qiymətləndirilməsindən bağlı iki yanaşma var. Köhnə yanaşma, ənənəvi yanaşma o idi ki, tələbələr fərqli şəkildə müəllimin dediklərini mənimsəyirlər, öyrənirlər. Bəzi tələbələr var ki, daha yaxşı başa düşürlər, qavrayırlar, digərləri isə geri qalırlar, daha zəif başa düşürlər. Digər bir yanaşma isə ondan ibarətdir ki, bütün tələbələr əslində öyrənə bilərlər. Sadəcə burada vaxt məsələsi var, yəni vaxt yanaşması var. Başa düşmək lazımdır ki, birilərinə deməli, tədris olunan materialın mənimsənilməsi üçün, öyrənilməsi üçün az vaxt lazımdırsa, digərinə daha çox vaxt lazımdır. Və buna formativ deyilən bir qiymətləndirmə də deyilir. Formativ, yəni tədris prosesi zamanı müəyyən aralıqlarla tələbələrin qavrama səviyyəsinin qiymətləndirilməsi və bütün şagirdlərə və tələbələrə öyrənmək üçün fürsətin yaradılmasıdır. Həmçinin o tələbələr üçün ki, onlara daha çox diqqət, daha çox vaxt tələb olunur. Belə bir yanaşma olsa, belə bir diferensial yanaşma olsa, yəni bu formativ qiymətləndirmə olsa, nəticə də daha yaxşı olar. Cənab William, milli qiymətləndirmə ilə beynəlxalq qiymətləndirmə ahəngdar olmalıdırmı? Məsələn, dövlətlər qiymətləndirməni PISA-ya uyğunlaşdırmalıdırmı? Niyə? Bu barədə nə düşünürsünüz?
Professor William, do you think there should be synergies between the national assessment systems amongst the countries? Do you think that the countries needs to align their educational assessment with a PISA assessment? No, I do not. I think aligning a nation's assessment system with the PISA assessment would be a very bad idea. The PISA assessments are not particularly well developed. They're not tests of what is in that country's curriculum, and therefore the results would be meaningless. It would just be a chance. So countries that by chance have a curriculum that matches the PISA tests well would get high scores, and countries that do badly, that have a poor match between the two curricula, might get low scores. But that doesn't mean they're bad curricula. It might mean that that curriculum in that country is absolutely right for those students, for those teachers, for that country, for the state of employment, the kinds of work that are available in that country. So I think that curriculum needs to be focused on the needs of that system, and moving away from that towards a more generic system will, in my view, make the curriculum much less effective for the citizens of that country. Mən bir mənalı olaraq Cəfər bəy, bunun əleyhinəyim. Mən düşünmürəm ki, ölkənin kurikulumunun PISA qiymətləndirmə sistemi ilə uyğunlaşdırılması və yaxud da ki, ona yaxınlaşdırılması yaxşı ideya. Bu yaxşı ideya deyil bir mənalı olaraq. Çünki bilirsinizmi, PISA qiymətləndirmə sistemi ölkənin, hansısa konkret bir ölkənin kurikulumunun əsasında işlənib hazırlanmamışdır. Yəni konkret bir ölkənin o kurikulum sisteminin nüanslarını, onun məzmununu nəzərə almır. Və bu tamamilə bir şans məsələsidir. Əgər hansısa ölkənin PISA üzrə göstəriciləri, yəni ölkənin şagirdlərinin, tələbələrinin PISA sistemi üzrə göstəriciləri yüksəkdirsə, bu deməkdir ki, tamamilə bir şans məsələsidir ki, onun kurikulumu və kurikulumun məzmunu PISA-nın qiymətləndirmə sisteminə uyğun gəlmişdir. Və yaxud da ki, əgər digər bir ölkənin şagirdlərinin göstəriciləri PISA üzrə zəifdirsə, bu işte demək deyil ki, o şagirdlər zəifdir. Bu deməkdir ki, sadəcə olaraq o kurikulum PISA sistemindən fərqlidir. Çünki hər bir kurikulum ölkənin xüsusiyyətlərini nəzərə alır. Ölkənin təhsil sistemini nəzərə alır. Ölkənin hətta deməli, məşğulluq sektorunu nəzərə alır. Yəni, bütün bu məqamlar nəzərə alınmadan hansısa bir ümumiləşdirmə etmək və yaxud da ki, yaxınlaşdırmaq bu heç də yaxşı ideya deyil. Mənim tövsiyəm nədir? Tövsiyə odur ki, burada daha çox diqqət sistemin, yəni ölkədə olan o sistemin ehtiyaclarına söykənməlidir. Cənab William, vaxtımızı nəzərə alaraq mən bəzi sualları deməli sistemləşdirmək istəyirəm. Onun üçün deməli bir neçə sualı birdən ünvanlayacağam. Formativ qiymətləndirmənin məqsədi nə olmalıdır? Sizcə, rəy bildirmək, yoxsa qiymət yazmaq? Ümumiyyətlə, formativ qiymətləndirmə ümumi qiymətləndirmənin neçə faizini təşkil etməlidir? Və niyə belə düşünürsünüz? Və ümumiyyətlə, siz formativ qiymətlendirmə ilə bağlı hansı effektiv üsulları təklif edirsiniz? Çox sağ olun. Professor, sorry for the interruption. Please complete your statement. Otherwise, I would like to generalize some of the questions. I would like to merge those questions since we're running short of time. And in your opinion, what do you think about the formative assessment? Do you think the formative assessment needs to be comprised of opinion, or should it be limited to the grading, or should it be comprised of opinion, grading, and testing? And what should be the specific share of the formative assessment in the overall general assessment? What are the effective ways of the formative assessment? So I think the problem here is that people think that a formative assessment is necessarily a kind of test. So for me, when a teacher asks a question of a class to make a judgment, that is a formative assessment. So formative assessment should be happening all the time, because unless you do that, you cannot be sure that your teaching is matching the students' learning needs. So for me, formative assessment should be integrated with teaching to such an extent that we cannot see the difference between teaching and assessing. The teacher will be always assessing, making decisions about what to do next.
Cəfər bəy, mən belə deyərdim, formativ qiymətləndirmə, bəziləri onu sırf və yalnız test kimi görürlər. Yəni, sırf və yalnız formativ qiymətləndirməni testlə eyniləşdirirlər ki, bu belə deyil. Formativ qiymətləndirmə, yəni müəllim formativ qiymətləndirməni bir dəfə deyil, onu bütün proses zamanı həyata keçirilməlidir. Yəni, bütün tədris zamanı o həyata keçirilməlidir ki, burada ehtiyacların qarşılanması təmin olunsun. Yəni, tələbənin, şagirdin ehtiyaclarının qarşılanması üçün formativ qiymətləndirmə bir imtahanla məhdudlaşmamalıdır. O, bütün tədris prosesi zamanı müəllim tərəfindən həyata keçirilməlidir və hətta mən deyərdim, inteqrasiya olunmalıdır. Tədrisin özünə belə inteqrasiya olunmalıdır. O dərəcədə inteqrasiya olunmalıdır ki, burada ikisinin arasında o hüdudlar və fərqlər hiss olunmasın. Yəni, hiss olunmasın ki, müəllim tədris edir və eyni zamanda da o formativ qiymətləndirməni həyata keçirir. Let me make this absolutely concrete. I think 90% of the assessment that teachers do should not be recorded. The result of the assessment is not a score, not a test result, not a grade, but a better decision by the teacher about what to do next. Mən bunu daha konkret deyim, yəni bir mənalı başa düşülsün bu formativ qiymətləndirmə. Formativ qiymətləndirmənin 90% heç bir balla, heç bir xalla, heç bir dərəcə ilə, heç bir qiymətlə ifadə olunmamalıdır. Onun nəticəsi müəllimdə yaranan müəyyən bir qənaət və fikir olmalıdır ki, bu tələbə ilə bağlı növbəti ən yaxşı atılacaq addım nə olmalıdır? Yəni, formativ qiymətləndirmənin böyük bir hissəsi məhz müəllimin tələbə ilə bağlı, məhz tələbənin ehtiyacları nəzərə alaraq ən yaxşı atılacaq addımla nəticələnməlidir. Nəinki hansısa dərəcə ilə, hansısa qiymətlə, xalla və s. Yeri gəlmişkən formativ qiymətləndirmənin daha effektiv olması üçün müəllimlərə hansı tövsiyələriniz var? What would you suggest, what would you recommend to the teachers, Professor William, in terms of making formative assessment more efficient? I don't think I can make it more efficient, but I can make it more powerful. So the big idea here is if you are asking a class a question and you only get responses from confident students, you cannot make decisions that meet the needs of all of your students. So the basic idea of formative assessment is this: better evidence leads to better decisions, leads to better learning. Teachers need better evidence about what's going on in their students' heads to make better decisions about what to do in their classrooms. Mən belə deyərdim, səmərəli yox, amma daha da güclü. Yəni, formativ qiymətləndirmənin daha da güclü edilməsi üçün bir şey nəzərə almaq lazımdır ki, əgər siz sinifdə sualı verərkən yalnız bir qrup tələbə həmin suala cavab verirsə, yalnız bir qrup şagird həmin suala cavab verirsə, bu deməkdir ki, yəni sizdə o formativ qiymətləndirmə baş vermir və siz yaxşı qərar qəbul etməyəcəksiniz. Formativ qiymətləndirmə mütləq olaraq daha yaxşı sübutlar, daha yaxşı qərarlar və daha yaxşı öyrənməyə gətirib çıxarmalıdır. Bunlar bir-birindən zəncirvari əlaqədədir. Əgər, yəni də deyirəm, müəllim sinifdən, yəni verdiyi suallar, tədris etdiyi material olsun, bunun müqabilində sinif haqqında onun məlumatı, təəssüratı natamamdırsa, əgər bu bütün sinifi özündə ehtiva etmirsə, o zaman, yəni o deməkdir ki, müəllimin aldığı o sübutlar da doğru deyil, dürüst deyil, natamamdır. Onun verdiyi qərarlar da düzgün olmayacaq və nəticədə öyrənmə də səmərəsiz olacaq. Cənab William, bəs müəllimlərin qiymətləndirilməsi necə aparılmalıdır və nəticələr necə istifadə olunmalıdır? Bu barədə nə düşünürsünüz? Professor William, what do you think about the teacher's assessment and how the results of the teacher's assessment should be used? How the teachers must be assessed and how to use the results of the teacher's assessment? I think that the danger with assessment is that we assess everything. We count everything that students do. And I think that would make students play safe
and avoid taking risks. So I think we need to assess students periodically and make it clear to them, this is an assessed piece of work, this is a more exploratory piece of work. And so giving the students a chance to take risks, for example, when the stakes are not too high. But that, I think, needs to feed into a broader idea that we just need to get better evidence about what's going on in our students' heads. Most of that evidence we will never record. We will just use it to make better decisions. Some of that evidence we will record, and some of that evidence that we record, we will report. But the big idea here is most assessment should just be used for improving teaching. Some of it might get recorded, and some of that might get reported, but that should just be the tip of the iceberg. Only a small amount of the evidence we collect should be reported either to students or to parents or to universities or to employers. The most important purpose of assessment is improving learning. Qiymətləndirmənin başlıca məqsədi məhz öyrənmənin təkmilləşdirilməsidir. Qiymətləndirmə nəticəsində onun müqabilində əldə olunan məlumatların bir qismi paylaşıla bilər, bir qismi məruzə edilə bilər, digər bir qismi qeydə alına bilər. Amma geniş anlamda, yenə də qeyd etdiyim kimi, qiymətləndirmə həm müəllimlərin, həm də ki, tələbələrin fəaliyyətin təkmilləşdirilməsinə xidmət etməlidir. Onların yəni göstəricilərinin performansının təkmilləşməsinə xidmət etməlidir. Çünki bizdə belə bir meyl var. Biz çalışırıq hər bir şeyi qiymətləndirək təhsil prosesində. Amma yenə nəzərə almaq lazımdır ki, bu qiymətləndirmə heç də tələbələrin beyinlərində baş verənlərin hamısını bizə tutmağa imkan verməyəcəkdir. Onu əks etməyə imkan verməyəcəkdir. Ona görə qeyd etdiyim kimi, bu davamlı bir proses olmalıdır. Bu iştirak əsaslı bir proses olmalıdır və heç də mütləq deyil ki, müəyyən rəqəmlərlə, müəyyən xallarla, ballarla, dərəcələrlə ifadə olunsun. Eyniliklə həm tələbələr üçün, həmçinin də müəllimlər üçün. Çox təşəkkürlər, cənab William. Bəs əks əlaqənin effektiv qurulması istiqamətində müəllimlərə, idarəçilərə hansı məsləhətlər verərdiniz? Hansı məsləhətləriniz var bu istiqamətdə? What would be your best recommendation for the teachers and for the educationalists in terms of the establishment of the effective feedback? The only thing that matters with feedback is what students do with it. So you can produce wonderful feedback, but if your students don't want to listen to it, if they don't understand it, if they don't want to use that feedback to improve, then they're not going to bother. And here's where teachers usually go wrong. They think that the purpose of feedback is to improve the work the student has just done. It is not. The purpose of feedback is to improve the student. Bilirsinizmi, burada yəni əks rabitə ilə bağlı çox yanlış anlayışlar var. Əgər çox gözəl bir əks rabitə qura bilərsiniz, çox gözəl şəkildə yəni əks rabitə ilə bağlı sizin tapıntılarınız ola bilər, hansısa fikirləriniz ola bilər. Amma əgər tələbələr bunları ciddi qəbul etmirlərsə, əgər onların veclərinə deyilsə, başqa sözlə desəm, buna məhəl qoymurlarsa, bunun heç bir faydası olmayacaq. Müəllimlər bir şey xatırlamalıdırlar ki, əks rabitənin faydası məhz tələbənin gördüyü işi deyil, tələbənin özünün yaxşılaşması, onun özünün təkmilləşməsinə xidmət etməlidir. Yəni, onun göstərdiyi hansısa nəticə və yaxud da ki, iş deyil, daha çox onun özünün, öz keyfiyyətlərinin təkmilləşməsinə xidmət etməlidir. Cənab William, mən sizin kitablarınızdan xatırlayıram ki, sizin effektiv əks əlaqə ilə bağlı təriflərinizdən biri də budur ki, deməli, effektiv əks əlaqə şagirdən nələr edə biləcəyini göstərməkdir. I recall, Professor William, from your books, from your works, that the best way of the effective feedback is to show the student what he or she can effectively do, what he can or she can be performing, how they can actually excel. That is the best way of the effective feedback. Well, up to a point, yes. But the danger is we tell the student what to do and we improve the work, but we do not improve the student. So the goal of effective feedback is to help learners become
better managers of their own work. Good feedback works towards becoming redundant because it gives our students the skills they need to look after their own learning. Müəyyən mənada bəli, Cəfər bəy. Amma mən sizə bir şey deyim ki, bu bir balaca risklidir, təhlükəlidir. Çünki belə bir meyl yaranır ki, biz şagirdlərə nə etməlidirlər bir növ fikrinə düşürük. Bu fikir tələsinə düşürük. Və çox zaman sən filan şeyi etməlisən və bunu deyərkən, bu əks əlaqəni, əks rabitəni qurarkən biz onların işinin təkmilləşməsinə fokuslanırıq. Amma bizi maraqlandıran onların özlərinin, öz keyfiyyətlərinin təkmilləşməsidir. Yəni onlar daha yaxşı işlərinin, daha yaxşı, yəni özlərinin meneceri olsunlar. Yəni özlərini daha yaxşı idarə edə bilsinlər. Və özlərini daha yaxşı idarə edərkən də bir növ bizim o üzərimizdən hətta o yükün bir hissəsi, işin bir hissəsi düşür. Çünki onlar daha yaxşı özlərini, öz bacarıqlarını, öz fikirlərini idarə etməyə başlayırlar. Əsas, yəni əks əlaqənin diqqət mərkəzi bu olmalıdır. Çox təşəkkürlər cənab William. Son yekun bir neçə sualı icazənizlə vermək istəyirəm. Açıq suallar və ev tapşırıqları təhsilin keyfiyyətinə necə təsir edir? Bu barədə nə düşünürsünüz? Very last final questions, Dr. William. Thank you so much for a very informative session. So what do you think about the open-ended questions and what do you think about the home assignments? To what extent they can be effective in terms of the goal, final goal, and in terms of the performance? I think open-ended questions have their role because they encourage students to think and to explore deeply. So I think that sometimes questions can be open, sometimes questions can be closed, but that's not the important thing. A closed question can cause students to think. Is a square a trapezium in mathematics, for example? That's a closed question. There's two answers. One is right, one is wrong, but it causes students to think. So I think we should be worried much less about whether the question is closed or open, and much more about what kinds of things does it cause to happen inside our students' heads. And then I'll answer the question about homework. Cəfər bəy, mən birinci bu açıq suallarla bağlı fikrimi söyleyeyim, sonra ev tapşırıqlarla bağlı. Açıq suallarla bağlı bilirsinizmi? İstər açıq olsun, istər qapalı suallar olsun, onlar ilk növbədə yəni tələbəyə düşündürməlidir. Yəni şagirdi düşündürməlidir. Yəni hətta elə qapalı suallar ola bilər ki, onlar da yəni tələbəni düşündürməyə vadar edə bilər. Və yaxud da ki, elə suallar ola bilər ki, qarşınızdakı kvadratdır yoxsa trapeziyadır. Yəni bunu müəyyən etmək də istər-istəməz şagirdi düşünməyə vadar edə bilər. Bizim maraqlandıran başlıca məsələ odur ki, verdiyimiz sual şagirdə onun beynində tədris etdiyimiz materiala dair müəyyən fikirlər oyatsın, ona düzgün istiqamətə yönəltsin. Və burada sualın açıq və yaxud da ki, qapalı olması o qədər də önəmli deyil. Turning to homework, there are basically three kinds of homework. The most common, finish off what you didn't get done in school today. The second, an independent study project. The third, preparation for future learning. Read about something we're going to discuss in the next lesson. The research is not particularly easy to read, but the conclusion that I draw from the research is that it's the last of these that is the most effective. The most effective kind of homework is asking students to prepare for something they're going to study next lesson. So get them to watch a Khan Academy video or get them to read a chapter from a book before the lesson, because that lesson, that reading will actually help them make sense of the lesson. And what is even more surprising, giving students a test before the lesson, maybe for homework, will actually make them remember more of the contents of the lesson. So some kind of reading with some kind of quiz at the end seems to me to be the most effective kind of homework for students to do in preparation for future learning.
Burada ev tapşırıqlarıyla bağlı 3 yanaşma var. Birinci yanaşma odur ki, dərsdə çatdırmadıqlarını get evdə tamamla yanaşmasıdır. Yəni məktəbdə nəyə çatdırmamısansa, get onu evdə tamamla. İkinci yanaşma müstəqil deməli tədqiqat layihəsi deyilən yanaşmadır. Müstəqil araşdırma layihəsi deyilən yanaşmadır. Üçüncü yanaşma da bu da gələcək, yəni növbəti dərsin, növbəti məzmunun araşdırılması və hazırlıq. Yəni növbəti dərsə sadə dillə desək, hazırlıq ev tapşırığıdır. Tədqiqatlar, aparılan tədqiqatlar çox mürəkkəbdir. Onu indi mən hamısını sizə sitat olaraq gətirməyəcəm. Sadəcə olaraq deməli əsas aşkar olunan faktı qeyd edəcəm ki, bu 3 yanaşmada sonuncusu, yəni növbəti dərsə hazırlıq yanaşması və ev tapşırığı yanaşması daha səmərəlidir. Bu nə deməkdir? Yəni növbəti dərsi, o dərsi hələ ki keçməmisiniz, ev tapşırığı olaraq verirsiniz və siz yəni şagirdlə növbəti fəsili açır, növbəti mövzunu açır, onunla tanış olur. Və yaxud da ki, Khan Akademiyasının, bilirsiniz ki, o məşhur Khan Akademiyasının videolarını izləyir ki, o videolar müxtəlif fənlər özündə ehtiva edir. Və yaxud da ki, növbəti deyək ki, mövzu ilə bağlı ki, o mövzunu hələ keçməmisiniz, onunla bağlı bir quiz verə bilər müəllim. Hətta belə bir test də verər. Maraqlıdır ki, dərsi keçəndən sonra yox, dərsi keçmədən əvvəl verilən testlər daha səmərəlidir. Şagirdlərə daha çox kömək edir. Onlarda müəyyən təəssürat və anlayış, daha çox yaxşı anlayış və təəssürat yaradır. Nəinki dərsdən sonra verilən testlər. Bu da araşdırma zamanı müəyyən edilmişdir. Yəni, bu üçüncü yanaşma, yəni növbəti dərsə öncədən hazırlıq ev tapşırığı daha səmərəlidir. One last thing. Və son bir şey qeyd edim. If we give students a test to do after they've read a chapter, we must not ask for the results. The test is for the student. The test is to help the student understand whether they have understood what they had to read. I call this zero stakes testing. The student gives themselves a test and they do not have to tell the teacher how they did unless they want to. Və son bir məsələni də qeyd edim, Cəfər bəy. Deməli, bu test verərkən, deyək ki, hansısa kitabdakı fəsli oxuyaraq, materialla tanış olandan sonra testi verərkən, bu zaman nəticələri soruşmayın. Yəni, hansısa o nəticələrə görə qiymət verməyin. Siz daha çox tələbəyə imkan verin ki, o özünə bir növ test etsin. Və mən buna sıfır qiymət testi deyirəm. Yəni ki, müəllimin sıfır qiymət testi. Bu testlər daha çox tələbələrə kömək etməlidir. Test elə tərtib olunmalıdır ki, tələbə həmin o testdəki suallara cavab verərək özünü daha yaxşı başa düşsün. Anlasın ki, nəyi başa düşür, deməli, mövzu ilə bağlı, nəyi başa düşmür, hansı zəif cəhətləri var, hansı güclü cəhətləri var. Yəni, bu testlərin başlıca məqsədi məhz onların tələbə yönümlü olmasıdır. Cənab Vilyan, uzun illər öncə Qara qutunun içində adlı kitab yazmışdınız. Təhsili niyə qara qutunun içində təsvir etmişdiniz? Ümumiyyətlə maraqlıdır. Təhsil qutusunun rəngi dəyişibmi, yoxsa qutunun rəngi hələ də qaradır? Long years before, Professor William, you wrote the book Inside of Black Box. So why did you put education into the black box? And is it still black? Did it change the color? The reason we called it Inside the Black Box is because people were looking at inputs from schools and outputs. They weren't looking inside the black box. And I think over the 25 years since we wrote that booklet, I think we have begun to understand a bit more about what happens inside the black box of the classroom and how to make it better. Üstündən 25 il keçibdir, amma oradakı o səbəb nə üçün biz onu qara qutu adlandırırdıq? Çünki insanlar qara qutunun içinə yerləşdirilən resurslar və qara qutudan çıxan deməli nəticələr, bunların müqabilində o qara qutunun içində baş verənləri bir növ unudurdular. Yəni sadəcə olaraq girişdə olan məlumatlar və resurslar və çıxışda olan hasil edilən nəticələr. Amma qara qutunun içində baş verənlər haqqında məlumat təsəvvür yox idi. Bilirsiniz də, yəni sadəcə mən gəldim dərsdə iştirak etdim, filan qədər saat sərf etdim, mən nəticədə imtahan verdim və bu nəticə oldu. Input-output deyilən bir məsələ İngilis. Amma 25 ildən artıq bir dövr ərzində məncə artıq biz yavaş-yavaş həmin o qara qutuda nəyin baş verdiyini anlamağa başlayırıq.
Yəni əslində təsvirin qutusunun rəngi dəyişikliyə doğru gedir, elədirmi? Yoxsa So does that mean, Professor William, that the color of the black box is getting changed? Yes, maybe a bit more gray and maybe even some colors. Hə, bəli, hardasa biraz bozlaşır və biraz da başqa çalarlar əlavə olunur. Cənab William, yeri gəlmişkən yeni çağırışlarda qonaq olan bir sıra mütəxəssis şagirdlərin məktəbdən sıxıldığını etiraf ediblər. Bu barədə siz nə düşünürsünüz? Əgər şagirdlərin məktəbdən məmnun olmadıqları fikri ilə razısınızsa, nə təklif edirsiniz? Hansı yeni yanaşmalara ehtiyac var? Məsələn, siz məktəb qursanız, bu məktəb digərlərindən hansı xüsusiyyətlərinə görə fərqlənər? Well, there's a question, Professor William. A number of visiting experts, a number of our guest speakers and the guests, they admitted that the students are bored at school. And what do you think about it? Do you agree that students are not happy with the school? And what would you suggest? What needs to be changed? And if you would build a new school, what would be different? I think that one of the things that we're learning is that achievement causes motivation at least as much as motivation causes achievement. In other words, students become less bored if they feel they're being successful, if they can see the purpose of what they're doing, if they can see progress. So we need another 5 hours to discuss what we would do to improve education. But I think when students say they're bored, we should not accept that. I'm bored, this is boring. It's something that all students say. What does it mean? Is it too hard? Is it too easy? Is it something you don't see the purpose of? So when students say they're bored, we need to understand, we need to ask them what it is that's really the problem here, because otherwise we won't come up with the right solutions. Bilirsizmi Cəfər bəy, bu məsələ, yəni tələbələr deyəndə ki, şagirdlər deyəndə ki, darıxıram, bir şey demək lazımdır. Gözəl nəticələr, gözəl motivasiya gətirib çıxarır. Gözəl motivasiya da gözəl nəticələrə gətirib çıxarır. Bu iki, deməli, bir medalın iki tərəfidir. Bunlar bir-birindən sıx əlaqədə olan məsələlərdir. Motivasiya ilə və nailiyyətlər, nəticələr. Odur ki, əgər şagird deyir ki, mənim canım sıxılır hansısa dərsdə, maraqlanmaq lazımdır. Bu nə üçün baş verir? Ona görə baş verir ki, dərs həddindən artıq çox ağır gəlir ona və yaxud da ki, əksinə, həddindən artıq çox rahatdır və onun üçün maraqlı deyil. Yəni, biz bunun səbəblərini, köklü səbəblərini mütləq olaraq araşdırmalıdır. Bu haqda, yəni ki, təhsilin təkmilləşdirilməsinə dair saatlarla, əlavə bir 5 saatda söhbət etmək olar. Amma yenə də mən qeyd etmək istərdim ki, mənim canım sıxılır mövqeyini biz rahatca qəbul etməməliyik. Bunun səbəbləri var. Bu səbəbləri araşdırmaq lazımdır və düzgün qənaətə gəlmək lazımdır ki, bizim sonraki atacağımız addım da ona uyğun olsun. Cənab William, bizim ənənəvi bir sualımız var. Yekunda icazənizlə bu sualı səsləndirmək istəyirik. Təhsildə yeni çağırışları 8 güşəli uluza bənzətsək, bu çağırışlar sizcə nələrdən ibarət olar? Ümumiyyətlə, siz bir məktəb qursanız, bu məktəbin digərlərindən əsas fərqi nə olardı? Bir daha çox təşəkkür edirik. Professor William, the very final question. This is a traditional question that we address to all our guest speakers, to all our guests. So if you compare the new challenges in education to the 8-pointed star, what do you think these challenges will consist of? And what would be the main distinction of the school? If you would be the one who would build a new school, who would actually establish a new school, what would be the main distinction of that school? I think it would be that students leave the school hungry for new knowledge, that students realize from their schooling that they can be good learners, but they have more to learn. And when they leave the school, they want to carry on with learning. That, I think, would be the most powerful outcome of a really effective school. Həqiqətən də səmərəli, həqiqətən də təsirli bir məktəbin verdiyi fayda o olardı ki, mənim qurduğum məktəbdə tələbələr, şagirdlər məktəbdən dərsdən gedəndən sonra ac getsinlər. Yəni, onların öyrənmək, bilik iştahası
böyük olsun. Onlar əlavə nəyisə öyrənməyi, əlavə nəyisə tədqiq etməyi, araşdırmağı istəsinlər. Yəni bu həvəsin davamlı olması, yəni məktəbdən çıxan şagirdin bu həvəslə məktəbi tərk etməyi mənim üçün böyük bir şey olar, böyük bir nailiyyət olardı və məktəbin də səmərəli olmasına dəlalət edərdi. Və o ki, qaldı sualınıza cavaba, yəni ki, əgər təhsildə yeni çağırışları 8 güşəli ulduza bənzəsək, bu çağırışlar nədən ibarət olar? Mən onu yazılı şəkildə çat bölməsində qeyd etmişəm, mən də sizin üçün tərcümə edeyim. Burada birinci olaraq, birinci güşəni, ulduzun o birinci tərəfini mən kurikulumu qeyd etmişəm. İkinci, müəllimlərin təhsili. Üçüncü, müəllimlərin öyrənməsi, yəni bunu fərqləndirək, ingilisində teacher education və teacher learning gedir. Dördüncü, tələbələr ittifaqı, tələbələrin təşkilatlanması. Beşinci, liderlik. Altıncı, valideynlərin iştirakçılığı. Yedinci, uyğunlaşdırılmış əlaqəli qiymətləndirmə. Bunu xüsusilə qeyd edirəm, əlaqəli qiymətləndirmə. Və səkkizinci, qərarları qəbul edərkən, yəni təhsil siyasətini formalaşdırarkən bunu araşdırma və tədqiqatlar əsasında etmək. Yəni bunu informasiya əsasında həyata keçirməkdir. Çox təşəkkür edirik, cənab William. Dəyərli zamanınızı bizə ayırdığınız üçün sizə çox minnətdarıq. Düşünürük ki, bu görüş bizi izləyən xeyli sayda iştirakçı üçün də çox faydalı olub. Bir daha təşəkkür edirik və icazənizlə biz öz ənənəmizə sadiq qalaraq yekunda qısa bir hekayəni səsləndirərək proqramımızı yekunlaşdırmaq istəyirik. Təşəkkürlər bir daha. Professor William, thank you so much. It was very insightful, it was very informative, it was very interesting and capturing. We were very privileged with your participation, with your valuable insights, and we would like to stick to our tradition, and we would like to wrap today's session with another anecdote, with another story. Bir daha təşəkkürlər, hörmətli izləyicilər, və bu fürsəti bizə yaratdığı üçün Azərbaycan Respublikası Təhsil Nazirliyinin rəhbərliyinə də xüsusi təşəkkür edirik və eyni zamanda bu verilişin ərsəyə gəlməsində komanda yoldaşlarıma, tərcüməçimizə də xüsusi təşəkkürümüzü bildirirəm və ənənəmizə sadiq qalaraq yekunda bir hekayəni səsləndirmək yerinə düşər. Günlərin birində keçirilən rəsm müsabiqəsinin finalında 2 nəfər iştirak edir. Müsiflər qalibi seçməkdə çətinlik çəkirlər. Qərara gəlirlər ki, yoldan keçən səyyahın fikrini öyrənsinlər. Səyyahdan soruşurlar ki, hansı rəsm əsərini bəyənirsiniz? Səyyah rəssamların özlərinə müraciət etməyi təklif edir və öz rəsmləri barədə onların fikirlərini soruşur. Öz rəsminizdə hansı səhvlər var? Birinci rəssam deyir ki, mən heç bir səhv görmürəm. Digəri isə, əslində rəsmimdə səhvlər görürəm, amma haradan başlayacağımı bilmirəm, deyir. Bu zaman səyyah deyir ki, bu şəxsi qalib edək o zaman. Digəri isə etiraz edir ki, mənim əsərimdə heç səhv olmadığı halda öz əsərində səhvlər olduğu deyəni niyə qalib elan edirsiniz? Səyyah cavab verir. Əgər özündə səhv görmürsənsə, deməli, sən öz yaradıcılığının son həddinə çatmışsan və inkişaf etməyə ehtiyac görmürsən. Amma o biri isə hələ inkişaf etməyə hazırdır. Əziz yeni çağırışçılar, bəlkə əsas çağırışlardan biri həmişə inkişafa hazır olmaqdır. Axı inkişaf üçün həmişə bir səbəb var, elə deyilmi? Növbəti yeni çağırışlarda görüşənədək. Buyurun, Mətin müəllim. Professor William would like to share the interpretation of that story. That was about the art contest, and the final stage of the art contest. There are 2 finalists, and the jury would like to identify the winner, but they are having hard times in identifying the winner, and they decide to ask for the stranger's opinion. So there was a stranger traveler passing by, and they ask about his opinion to identify the winner of the arts exhibition, of the art contest. And he says, why don't you ask the opinion of the artists themselves? Ask for what they think about their mistakes in their works. And the first artist says, well, I have no mistake. My work is perfect. And the second one says, well, I have so many mistakes. I don't know where to start and which one to start with. And then that stranger says, well, the winner is the second artist. And the first artist he opposes. He says, why you think that the second artist is a winner since he has so many mistakes that you don't know which one to start with?
And then the stranger says, well, because you have reached your limit, you have reached the limit where you have no more space to improve. While the second one, he is still improving. He has still a space to go. He has still a journey for self-improvement to go. So dear audience, we welcome all who are still self-improving, who are still on this track. Thank you for your attention. And thank you, dear Minister of Education. Would like to thank the Minister of Education for their support. Would like to thank all the T-Network platform members and also our interpreter. And of course, distinguished professor. Buyur. See you. Thank you so much again.